Təkrar emala yararlı materiallardan hazırlanmış şagirdlərin möhtəşəməl işləri maraq doğurur. Görüntülər Abşeron rayonundandır. Abşeron rayon mərkəzi kitabxananın təşkilatçılığı ilə Mədəniyyət evində təkrar emala yararlı materiallardan hazırlanmış şagirdlərin əl işlərindən ibarət geri dönüşüm sərgisi təşkil edilib. Sərgidə Abşeron Xızı Regional Təhsil İdarəsinin tabiliyində olan Abşeronlu məktəblərin əl işləri nümayiş olunub. Çıxış edənlər bildiriblər ki, bu cür tədbirlərin keçirilməsində məqsəd şagirdlərə tullantıların azaldılması və təkrar istifadəsinin vərdişlərinin aşılanması, həmçinin lazımsız hesab edilən materiallardan yararlı və faydalı əşyalar hazırlanmasının və istifadəsinin mümkünlüyünün təbliğ edilməsidir. Bilirsiniz, dünya iqtisadiyyatında bu dəqiqə geri dönüşüm böyük trend təşkil edir. Biz də bu layihəyə qoşulduq. Özümüzün Təmiz Abşeron layihəsi çərçivəsində bildiyiniz kimi kitabxanalar məktəblərlə sıx əməkdaşlıq şəraitində çalışır. Yəni məktəbləri cəlb eləyib onların əl işlərinin nümayişini təşkil elədik. Məqsədimiz də həm kitabxanaların varlığını nümayiş elətdirmək, həm də ki, yəni belə əl işlərinin cəmiyyətimiz üçün, uşaqlar üçün vacib bir aktivitə olduğunu qeyd eləmək, həm də ki, necə deyərlər, məktəbləri və uşaqları eyni bir layihədə birləşdirmək oldu. Burada 12-yə yaxın məktəb və lisey təmsil olunur. Əl işləri də əsasən təkrar emala yararlı tullantı məhsullarından ibarətdir. Gördüyünüz kimi maketlərdir, məqbərələrdir, böyük qalalardır. Uşaqların yəni fantaziyasını əks elətdirən müxtəlif əl işləri var burada. Bilirsiniz, yəni Azərbaycan rəsmiləri və bir sıra nümayəndələr artıq Qarabağda ekoloji terrorla bağlı aksiya elan ediblər. Bizim bu layihəmizdə bir növ o aksiyaya dəstək aksiyası kimi belə desək daha doğru olar. Və belə deyək, ekoloji terrora yox, təmiz gələcəyə hə deyirik. Qeyd edək ki, cəmiyyətin sosial-iqtisadi həyatında təkrar emal sənayesinin rolu və əhəmiyyəti olduqca böyükdür. Məhz ona görə də bu cür sərgilərin bundan sonra da təşkil edilməsi nəzərdə tutulub. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.